Hamıya salam, mən Güliyə Mehra, sevimli dad kanalıma xoş gəlmişsiniz. Mən bugün süddə hazırlanan ala duşki reseptini sizlərlə paylaşacağım. İlk öncə bir ədəd yumurtanı qırırıq. Sonra isə bir xörək qaşığı şəkər tozu əlavə edirik. Bir azca duz. Yaxşı-yaxşı qarışdırırıq. Ardınca da süd əlavə edirik. Yenidən qarışdırırıq. Sonra isə çay qaşığının ucunda soda əlavə edirik. Və sodanı öldürmək üçün bir azca uksuzdan istifadə edirik. Yaxşı-yaxşı qarışdırırıq. Qarışdıqdan sonra bir xörək qaşığı un əlavə edirik. Və qarışdırırıq. Yenidən 2 xörək qaşığı un əlavə edirik. Qarışdırırıq. Əlavə edirik. Zeytun yağı da əlavə edə bilərsiniz. Yəni zövqə görə. Bunu siz qatıqla da edə bilərsiniz. Hər ikisində də çox dadlı olur. Əgər çox durudursa, yenidən un əlavə edin. Çünki birbaşa unu əlavə etmək olmaz. Az-az əlavə edirik və baxırıq görək qatılaşıb yoxsa yox. Görürsünüz də qatılığı belə olmalıdır. Qazın altını orta xodda qoyuruq. Biraz duruya əlavə edirik. Qaşıqla əlavə edirik. Və hər iki üzünü yaxşı-yaxşı qızardırıq. Onu da qeyd edim ki, ala dişləri tez çevirməyə tələsməyin. Üzərinizdə gördünüzsə, belə dişikləri əmələ gəlir. Ondan sonra çevirə bilərsiniz. Yoxsa dağıla bilər, öz görkəmini itirə bilər. She's waiting for love to be realized. I'll send her my heart covered as a gift, and hope that she'll take it into her side.